Milli qəhrəmanımız Natiq Qasımovun qardaşıdır. Elə ötən gün bu xəbər ölkə prezidentinin imzaladığı sərəncam bütün Azərbaycan xalqını belə deyilə, sevindirdi. Uzun illərdən sonra Natiq Qasımov layiq olduğu ada qovuşdu. Əlbəttə biz bu qədər sevinmiş isə ailəsi necə sevinib, bir Allah bilir. Nofər bəy, sabahınız xeyir olsun. Bizi eşidirsinizmi? Nofər bəy, sabahınız xeyir. Sabahınız xeyir, sabahınız xeyir. Hər kədərin yanında bir təsəlli, bir az sevinç məqamı olur. Ötən gün elə Natiqlə bağlı aldığımız xəbər də bizi sevindirdi. Əvvəlcə, bilmirəm, indi bu münasibətlə təbrik nə qədər yerinə düşər. Amma təəssüratlarımızı alaq. Əlbəttə ki, bu məsələdə bu adın verilməsi Natiq bəyə hamımızı qürurlandırdı. Təəssüratlarınız necə oldu sizin? Ailədə necə qarşılandı bu xəbər? Onu öyrənmək istəyirik. Biraz arxaya dursaz, Nofər müəllim, daha yaxşı görək sizi. Bilirsiniz, biz uzun müddət Natiqin həsrəti ilə yaşamışıq. Ən azından 32 il yarım, yəni biz Natiqi itirmişik. Uzun müddət bacılarım, özüm, üzr istəyirəm, balalarım, evlatlarımız, hamısı yəni, Natiq həsrətindən yaşamışıq. Bu gün üçün bizim ən xoş günümüzdür ki, ən gözəl günümüzdür, ən xoşbəxt günümüzdür ki, Ali Başkomandanımız mənim qardaşımın qəhrəmanlığını ortalığa çıxartdı və onu layiqli ada tərtib elədi. Mən deyərəm ki, bütün Azərbaycan xalqına, Ali Başkomandanımıza, Prezidentimizin ailə üzvlərinə, sizin kanalınıza, rəhbərliyinizə hamısına təşəkkür edirəm ki, bu sevinci bizə yaşatdılar. Allah hamımızdan razı olsun. Natiq Qasımovu biz çox həsrətlə gözlədik. Düzdür, təbii ki, hər yerdə yayımlar gedirdi, Natiq haqqında qəhrəmanlıqlar göstərirdilər, danışırdılarsa da. Ancaq adı görünmürdü də, adı layiqli adı yox idi. Bəli. Bugün üçün Ali Başkomandanımıza təşəkkür edirəm ki, Natiq Qasımovun qəhrəmanlığını Prezidentimiz bizə təqdim elədi ən gözəl bir gündə, ordu günündə, bizim ordu sıraları günündə, bayram bir günündə Natiqin qəhrəmanlığını bizə elan elədi. Mən olan bütün ailə üzvlərinə, bütün şəhər prezident aparatında işçilərinə, hamısına təşəkkür edirəm ki, Natiqi bizim yəni, qəhrəmanlığını bizə göstərdi. Bizim üçün çox sevinçli bir gündür bu gün üçün. Bütün ailə üzvlərinə. Ailə üzvlərinin hamısının adından sizin də televiziya kanalımıza təşəkkür edirəm ki, belə bir bağlantı yaradırsınız ki, bizlə xalqımız baxsın, millətimiz baxsın. Mən dəqiq bilirəm ki, bütün Azərbaycan sevinir. Çünki əlbəttə. Axşamdan mən Nofər müəllim, internet kanallarında, sonra mənə gələn zəhlərin hamısında mən çox gerçək başa düşdüm ki, deməli, təkcə Natiqi mən gözləmirmişəm. Natiqi çoxları gözləyirəm. Azərbaycan xalqının mən deyərəm ki, 90% Natiqi gözləyirəm. Nofər müəllim, sizin üçün. Mən hamıya təşəkkür edirəm. Biz təşəkkür edirik. Bizim şəhidlərə borcumuz ödənməz. Əlbəttə. Xəbəri ilk kimdən eşitdiniz? Necə aldınız? Xəbər alanda haradaydınız? Xəbər axşam deməli dünən saat 8-9 radələrində idi. Mənə zəng elədilər ki, bəs Natiq Qasımova Milli Qəhrəman adı veriblər. Mən elə belə deyim də, elə dayandığım yerdə də dondum qaldım. Uzun müddət heç hərəkət eləyə bilmədim. Yəni o qədər sevinç gəldi ki, mənə, yəni elə hiss elədim ki, Natiqi sağ saxlıb da, o dərəcədə mən sevindim. Çünki Natiqin adına layiq bir ad verilməliydi. Bunu da biz Ali Başkomandanımızdan gözləyirdik. Çox sağ olsun ki, onu qiymətləndirdi. Bizim üçün çox çətin oldu dünənki gün. Həm sevinc idi, həm kədər idi. Kədər belə idi ki, Natiqin yəni, sağ olması haqqında heç bir məlumat olmadı. Ən azından göstərdiyi şücaəti, qəhrəmanlığı Ali Başkomandanımız xalqımıza çatdırdı, millətimizə çatdırdı. Əlbəttə. Elə bunu soruşmaq istəyirdim. Yəni, torpaqlar işğaldan azad olandan sonra bir sıra insan qalıqları ilə bağlı DNT qarşılaşmaları aparılır. Sizdən də bu nümunələr götürülübmü? Bununla bağlı hansısa bir proses gedirmi? Bilirəm, məlumatım var. Proses gedir. Mən elə bildiyim qədər Ali Başkomandanımızın özünün şəxsi tapşırığıdır ki, Natiq Qasımovun ən azından nə isə tapılmalıdır, qalıqları tapılmalıdır. Çünki
bir neçə dəfə mən internet saytlarda da, televizorda da görmüşəm ki, o qalıqların axtarılmasında ən çox maraqlı odur. Yəni, bütün xalqımız axtarırlar, bütün ikimlərimiz axtarırlar. Gözü yolda olanlar çoxdur. Natiq Qasımovun axtarışını mən hiss edirəm ki, çox canlı axtarırlar. Yəqin ki, Ali Başkomandanımız Natiq Qasımovun qalıqlarının tapılmasında da bizə dəstək olacaq, kömək olacaq və onu qətilə yetirən o Balasanyan, Vitali Balasanyan gec-tezi yəqin ki, Ali Başkomandanımız o birisi qatillər kimi onu da boynu püşüb gətirəcək Azərbaycan Respublikasına və onu lazımi cəza ilə cəzalandırır yapar inşallah. Bir də son olaraq onu soruşmaq istəyirəm. Əslində, mən özüm izləmişəm Oğul filmini. Çox gözəl də sənədli film hazırlayıblar. Və bilməyənlər üçün istəyirəm, bir də sizdən eşidək. Yəni, onun işğaldan azad olunmuş ərazilərimizdə dəfn olunması mı daha çox gündəmdədir, yoxsa Ermənistan ərazisinə aparılması? Bununla bağlı sizdə hansısa bir məlumat var mı ümumiyyətlə? Natiq Qasımovun həmin filmi çəkilən vaxtı 2016-cı ildə başladı o film çəkilməyə, Oğul filmi. Xaricdən gəlmişdilər İngiltərədən. Gəldilər, burada çəkilişlər getdi, onda hələ torpaqlarımız azad olunmamışdı. Yəni, düşmən tahtarı altındaydı. Onlar gəldilər, burada Mingəçevirdə çəkdilər, Gəncədə çəkdilər, sonra onlar Ermənistana gedib, Ermənistanda çəkiblər, sonra Rusiyada gedib, ermənini tapıb, onu danışdırıblar, bəli, orada çəkiblər, çox yerlərdə çəkdilər. Axır ki, yəni 3 il müddətinə, belə deyim də, 16-cı ildə, 19-cu ildə elə bil ki, film yavaş-yavaş parça elə ortalığa çıxdı, sonra festivallarda da iştirak elədi, neçə festivallarda birinci yer tutdu həmin Oğul filmi. Sonradan Bakıda həmin filmin dövlət rəhbərliyi tərəfindən Ali Başkomandanımızın ailə üzvləri iştirakı ilə həmin film Bakıda Nizami Kino Mərkəzində təqdimatı oldu və Respublika rəhbərliklərindən də var idi, nazirlərdən də var idi, deputatlardan da, yəni ən çox da mədəniyyət işçilərindən iştirak elədilər. Bəli, çox gözəl də bir tədbir keçirildi və Prezidentimizin ailə üzvlərindən də görüşdüm. O da mənim üçün bir şərəf idi. Mən elə hiss edirdim ki, gec-tezi mənim qardaşımın çəkdiyi əziyyəti, göstərdiyi qəhrəmanlığı ortalığa çıxardı. Bəli, yəni, təxminən onun dəfn olunması ilə bağlı təxmini yer bilirsinizmi? Siz özünüzə hansısa bir yer, məkan adı çəkilirmi? Öldürülməsi haqqında. Harada dəfn olunması ilə bağlı, yəni hansısa bir məlumat var mı? İşğaldan azad olunmuş ərazilərdə mi ola bilər, yoxsa Ermənistan ərazisinə mi aparılıb? Bilirsiniz nətərdir, orada o fotonu çəkən o Enrico Sardini, İtalyan fotoğrafı filmdə deyir ki, onu Xanki Stepana Kerti apardılar. O vaxtda indi o Rus Stepana Kert deyir da. Deyir, onu Stepana Kerti apardıq, ora getdi. Orada deməli o bunkerdə deyək də, yerin altında danışdırdıqları yer Stepana Kertdir. Yəni Xankəndi, öz dilimizdə deyək elə. Ancaq, yəni məhbuatdan zaddan belə deyirlər ki, ola bilsin ki, Xocalı ərazisində onun haradasa Xocalı ərazisində dəfn olunub. İndi onu, valla, onu axtaranlar yəni ki, bilərlər. İnşallah, inşallah ki, bu saat xəbərdə alarız. Bəli. Nofəl bəy, sizə təşəkkür edirik. Axtarılıb, yəqin ki, aşkarana yardım. Təşəkkür edirik sizə bir daha. Bu fəxri adla bağlı da sizə bir ailə üzvü olaraq sizə göz aydınlığı veririk. Natiq Qasımov Azərbaycanın milli qəhrəmanıdır. Qəlblərdə bu şəkildə idi. Bir də rəsmiləşdi bu məsələ. Bir daha əlbəttə da ki, inşallah ki, yəni artıq elə insanlar var ki, elə ailələr var ki, xüsusilə də Qarabağ, birinci Qarabağ müharibəsinə itkin düşən ailələr var ki, bir qəbrə belə razıdırlar. Onun tapılması belə onlar üçün böyük bir bir məzar daşının olması onlar üçün böyük bir ümid yeridir. Ona görə inşallah ki, bu Natiq Qasımovla bağlı da bu xəbəri alarıq deyə ümid etməkdən başqa bir şey qalmır.